Azərbaycan Diplomatiya Akademiyasında Diplomatiya Həftəsinin açılışı olub. Bu ilki Diplomatiya Həftəsi Xarici İşlər Nazirliyi və ADA Universitetinin birgə layihəsi olan 44 günlük vətən müharibəsi və müharibədən sonra Azərbaycanın xarici siyasəti mövzusuna həsr olunub. Diplomatiya Həftəsinin keçiriləcəyi 2 həftə ərzində diplomatiya könüllüləri müxtəlif layihələrlə çıxış edəcəklər. Əvvəlcə vətən müharibəsinə həsr olunan video çarx nümayiş olundu. Biz BMT Təhlükəsizlik Şurasının qətnamələrini tək başına yerləyirik. Füzuli bizimdir, Cəbrail bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Tədbirdə çıxış edən Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev 44 günlük vətən müharibəsində hərbi əməliyyatların gedişində smart diplomatiyasından istifadə olunduğunu açıqladı. Azərbaycan diplomatiyası bildiyiniz kimi cənab prezident tərəfindən həmişə hücum diplomatiyası kimi xarakterizə olunmuşdur. Hücum dedikdə məhz Azərbaycanın haqlı səsinin, ədalətin beynəlxalq ictimaiyyətə dolğun düzgün şəkildə çatdırılması və beynəlxalq münasibətlər sistemində fəal rolun oynaması. Hətta obrazlı şəkildə desək, bu günləri müxtəlif sahələrdə bu terminin geniş şəkildə istifadə olunur. Yəni smart şəhərlər, smart kəndlər. Mən düşünürəm ki, bugünkü Azərbaycan diplomatiyasına əgər siz mənə sual versəz ki, necə xarakterizə edərdiniz? Smart pavanı bir qədər də biz obrazlı şəkildə bugünkü Azərbaycan diplomatiyasına tətbiq edərək smart diplomasiya adlandıra bilərik. Çünki burada hərbi əməliyyatların gedişatına gördüyünüz kimi Azərbaycan Respublikası siyasi hərbi metodlardan çox peşəkarlıqla istifadə edərək münaqişənin həllinə nail olmuş oldu. Bugünə qədər Azərbaycanın əgər bir nəqliyyat diplomatiyası var idisə, indi artıq biz onun yeni çalarlarını görürük. Zəngəzur koridorunu özündə etibar edən bütün regionun açılmasını və yeni regional əməkdaşlıq konsepsiyasını və regional məsuliyyəti və regional mənsubiyyəti özündə etibar edən biz diplomatiyanı görürük ki, bu da Prezident İlham Əliyevin liderliyi əsasında regional mənsubiyyət və regional əməkdaşlıq və regional məsuliyyət məhz Azərbaycanın liderləri ilə Cənubi Qafqaz regionunda sabitliyin, sülhün, əminəmanlığın qurulmasına xidmət edən və beynəlxalq təhlükəsizlik sisteminin tərkib hissəsi olan bir diplomatiyadır. Xatırladaq ki, 9 iyul Azərbaycanda diplomatik xidmət orqanları əməkdaşlarının peşə bayramı günü kimi qeyd olunur. Hər il bugün çərçivəsində diplomatiya həftəsi keçirilir.